Zebur 66. Munaccat. Ey cahan ehli, Xudaga yarıtınla alqışla. Xisletlerini tərifləb, küy naqşığa qıtınla. Hayacanda, ununğa mədiyələr okunla. Şundaq dənla, ey xalayıq Xudaga. Nə qədər heyvətlikə qudurtun, körstilgəndə karametin ey Xuda, düşmənlərin tügülüb qalar aldığında. Pütkül yer cahan, səcdi qımaqda sana, küyləb həm sana okumaqda namınğa. Körünla Xudanın büyük kudretini, onun kösətkən karametlerini. O yol açtı, denizni yerib, minib ötdi xalqlə qurğaq yoldun. Təntəni qıldıq, minnətdar bolub Xudadın. Öz kudreti bilen məngü hüküm sürdük Xuda. Pütkül insan işleri ayandır köz aldıda. İtaatsizle karşı çıkmısın onunğa. Ey yat xalqlə, mədiyələnlə Xudayımızını, yanrıtınla onunğa atap hem sana alqışlanı. O saxlab gəldi hayatımızını, teyilip geçtin kutlarımızını. Ey Xuda, sen bizni sınıdın. Kümüşni otta tavlıgan dek tavladın. Sen tuzakı şişirdin bizni. Yelkimizge hem arttın eğir yükni. Galibi kıldırgan idin üstümüzdün düşmanımızını. Sen özün sudun mu, ottun mu ötküzüp bizni. Ahiri molçılıkı ilip geldin halkımızını. Ey Xuda, sana vədi bəgən idim, külpətdi qalğınımda. Qəsəm qılğan idim yelkemni iğir gün baskınıda. İlip kirib ibadətxananga, köydürmə qurbanlıqlarını, ada qılımən dəb sana bəgən qəsəmlərimni. Ey Xuda, sana atap bordaq mallarını, köydürmə qurbanlıqqa bağışlayman. Qoçqar yığını köydürüp pürütmen, buqa və üçgülənimi özünge sunumen. Ey Xudaga ixlası barla, tınşanla sözümni. Sözləb birey Xudanın manı kösətken karametlerini. Avazımni götürüp Xudaga kıldım nida. Okudum onunğa mətiyyə, həmdü sana. Perverdigar kulak salmaz idi duayımğa. Mayıl bolsa, navada kalbim minin günahqa. Şüphesiz ki, duayımni anladı Xuda, dua kılgınımda kulak selip tudi mana. Terip hemmimiz Xudayımızını, o red kılmadı duayımni, mendin hali kılmadı məngülük muhabbetini.